Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi tərəfindən sosial təminat sistemi üzrə xidmətlərin avtomatlaşdırılması istiqamətində daha bir addım kimi sağlamlıq imkanları məhdud uşaqlara müavinət və onlara qulluq edən şəxslərə verilən təqaüdün elektron təyinat mexanizmi işə salınıb. Bununla əlaqədar Nazirliyin tabeliyindəki DOST agentliyində mətbuat konfransı keçirilib. Nazirlik yanında Dövlət Sosial Müdafiə Fondunun direktoru Himalay Məmişov dövlət başçısının tapşırığına əsasən 2019-cu ilin əvvəlindən ölkəmizdə ilk proaktiv xidmət kimi pensiyalar avtomatlaşdırılmış qaydada təyinatı mexanizminə keçildiyini bildirib. O qeyd edib ki, il ərzində pensiyaya çıxan vətəndaşlarımızın 80% elektron pensiya sistemi ilə əhatə olunur və cari ilin ötən dövründə artıq 15 min şəxsə elektron qaydada pensiya təyin olunub. Ümumilikdə bu xidmətlə əlaqədar sağlamlıq imkanları məhdud uşağa görə bir ailəyə dövlət tərəfindən 200 manat məbləğində cəmi olaraq müavinət və təqaüd yardım olaraq göstərilir. Eyni zamanda mart ayının 1-dən etibarən əlilliyə görə pensiyanın elektron qayda, proaktiv qayda təyinatına başlanılmışdır. Hazırda həmin təyinatlar ümumi müraciətlərin 95%-ni təşkil edir. Hazırda Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi tərəfindən digər pensiya növlərinin ailə başçısını itirməyə görə, hərbi və xüsusi rütbəli şəxslərə görə pensiya növlərinin də elektronlaşması nəzərdə tutulub. Bundan başqa o da qeyd edilib ki, uşağa sağlamlıq imkanları məhdudluq elektron sistem üzərindən təyin edilən kimi aylıq müavinət də avtomatik müəyyən ediləcək. Nazirliyin əlillik alt sistemində hər hansı bir uşağa sağlamlıq imkanları məhdudluq təyin edildikdən sonra bu barədə məlumat digər alt sistemə, sosial ödənişlər alt sisteminə köçürülür. Həmin alt sistem uşağa aylıq müavinəti və ona qulluq edən valideyninə təqaüdü avtomatik olaraq təyin edir, həmçinin ödəniş kartını hansı bankdan alacağına dair SMS məlumat göndərir. Şəxsin telefonu olmadıqda Nazirliyin 142 çağrı mərkəzi və ya e-sosial.az internet portalı vasitəsilə yaxud Nazirlik yanında Dövlət Sosial Müdafiə Fondunun müvafiq ərazi üzrə şöbəsindən məlumat ala bilər. Tədbirdə o da bildirilib ki, vətəndaş məmnunluğuna imkan yaradan bu innovativ yeniliklərin əhatə dairəsi getdikcə daha da genişlənəcək. Bu ilin sonuna kimi ümumilikdə 19 müavinət və təqaüd növü üzrə təyinat mexanizmi elektronlaşdırılacaq. Müavinət və təqaüdlərin təyinatında avtomatlaşdırma tədbirləri bitdikdən sonra illik təxminən 180 minədə şəxs üzrə təyinatlar proaktiv qaydada vətəndaşların hər hansı bir ünvana getmələrinə, sənəd təqdim etmələrinə ehtiyac olmadan həyata keçiriləcək. Onu da bildirək ki, cari ildə sosial sahədə reallaşdırılan mühüm islahatların tərkib hissəsi kimi sağlamlıq imkanları məhdud 18 yaşadakı uşaqlar üçün müavinətin məbləği də 82 manatdan 150 manata çatdırılıb. Həmin uşaqlara qulluq edənlər üçün isə 50 manat təqaüd təsis edilib.